Pensiya yaşının artırılması Azərbaycanda heç kim tərəfindən özünü doğrultmur. Ombudsman, deputatlar, ekspertlər hamısı buna öz narazılığını bildirir. Onu bildirim ki, Türkiyədə deyək ki, pensiya yaşı, Rusiyada pensiya yaşı, bütün MDB məkanında pensiya yaşı bizdən dəfələrlə aşağıdır. Deməli, 57-63 arasıdır. Nə üçün bizdə yuxarıdır? Nə üçün Azərbaycan həmçə bu xalqın ziyanlı olan şeylərdə elə birinciliyi qazanır? Niyə biz qaldırdıq 65 yaşa? Qadınlar, elə insanlar var ki, ağır borular daşıya bilmir, kubik yükü daşıya bilmir. Bu adamlar 65 yaşına kimi necə işləsin fəaliyyələr? Ona görə də mən təklif edirəm elə bu başdan. Deməli, kişilərin yaşı 62, qadınların yaşı 59 olsun. Çox fikirləşmişəm, çox optimal bir məsələdir bu məsələ. Və hesab edirəm ki, 3 uşağı olanlar 55 və 5 uşağı olanlar isə 50 yaşdan qadınlar da pensiya çıxarılsın. Bunun üstündə möhkəm durmaq lazımdır. Musa müəllim indi ki, deyir, hazırlamaq istəyir qanunu, xahiş edirəm bu istiqamət tanısın. Sonra 25 il, deməli, iş stajı hədsiz böyük rəqəmdir. Hesab edirəm ki, bunun da izahı var, vaxt olmadığına deyirəm, 15 ilə indirilsin. Bizdə hesablanıb ki, 12 il pensiyadan sonra insanlar deməli pensiya ala biləcəklər orta yaş. Halbuki bizdə 65-in üstünə 12 gələndə 77 eləyir, orta yaş bu qədər deyir, Azərbaycanda aşağıdadır. Ona görə də bütün bu məsələlər onu aktuallaşdırır ki, biz pensiya yaşını hökmən aşağı salmalıyıq, ancaq seçim qoymalıyıq. Kimsə deməli, istər pensiya yaşı çatdır da, pensiya ya çıxsın pensiya və yaxud işini davam etdirsin. Əgər bu büdcəmizə güclüsə, büdcəmizə də heç bir güc deyil. Cənab Prezident təzə dedi ki, bizim birinci rübdə 1,5 milyard manat gəlirimiz var. Bu bir təxminən o ildə 6 milyard pul deməlidir. Deməli, büdcəmizə güc deyil.